Abdullah Hacıyev. Gördüyünüz kimi bu gün Bakı İstintaq Təcrizxanasında saxlanılan təqsirlənilən şəxslər üçün də seçki məcəlləsinə uyğun normal şərait yaradılıb və hər bir kəs, hər bir seçici bu gün öz seçdiyi namizədə uyğun səs verir. Onu da qeyd edim ki, hər bir namizədin platformaları ilə tanış olmuşuq. Onların nümayəndələri onlar haqqında geniş məlumat veribdir və bu gün də konstitusiyamıza uyğun olaraq hər bir kəs seçki hüququndan istifadə etməklə azad, şəffaf şəkildə öz səs vermə hüququndan istifadə edib, uyğun, arzuladığı namizədə səs verir. Hər bir şərait yaradılıb. Gördüyünüz kimi şəffaf, sərbəst şəkildə, azad şəkildə hər bir kəs səs verir. Təşəkkür edirəm. Təşəkkür edirəm.